Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar, Universitet Televiziyasının efirində xəbərlərdir. Naxçıvan Dövlət Universitetində Azərbaycan Milli Mətbuatı 145 adlı onlayn konferans keçirilib. Universitetin rektoru Elbrus İsayev ölkəmizdə söz, fikir və mətbuat azadlığının təmin edilməsində ümummilli lider Heydər Əliyevin müstəsna xidmətlərindən danışıb. Qeyd olunub ki, bugün ölkəmizdə o cümlədən Muxtar Respublikada söz və mətbuat azadlığına, kütləvi informasiya vasitələrinə ən yüksək səviyyədə diqqət və qayğı göstərilir. Bunun nəticəsidir ki, mətbuatımızda milli jurnalist qənunları qorunub saxlanılır, kütləvi informasiya vasitələri cəmiyyətin güzgüsü rolunu oynaya bilirlər. Kütləvi informasiya vasitələrinə göstərilən dövlət dəstəyinin jurnalist kadrlarının yetişməsində oynadığı rol xüsusilə vurğulanaraq qeyd edilib ki, universitetin media mərkəzində tələbələrin peşəkar jurnalist kimi yetişməsi, nəzəri biliklərin praktik tətbiqinə nail olunması üçün hər cür şərait vardır. Naxçıvan Dövlət Universitetində jurnalist ixtisası şərəfli bir yol keçibdi və bu ixtisasın məzunları bu gün müxtəlif ölkəmizin müxtəlif sahələrində, hətta rəhbər vəzifələrində, mətbuata rəhbərlik edən sahələrdə öz peşəkarlıq səviyyələri ilə çalışırlar və biz onları mətbuatdan, televiziyadan izləyirik, istər telejurnalistikada, istər mətbuat jurnalistikasında çox uğurlu universitetimizin yetirmələri var. Bu bizim üçün çox böyük nailiyyətdir və mən istəyirəm ki, biz Muxtar Respublikamızda bu sahədə kadr hazırlığı aparan bir müəssisə kimi hər zaman bu sahədə öz sözümüzü deməyi bacaraq. Rektor universitetdə təşkil edilən tədbirlərin işıqlandırılması, Muxtar Respublika və hətta Azərbaycan mediasına çatdırılması istiqamətində mərkəzin fəaliyyətini təqdirə layiq dəyərləndirib və əlamətlər tarixi gün münasibəti ilə universitetin media kollektivini təbrik edib. Milli Mətbuatın İnkişaf Tarixi adlı çıxışında Jurnalistika və Kitabxanaçılıq Kafedrasının müdürü, filologiya üzrə fəlsəfə doktoru Dosent Şəhla Şirəliyeva bildirib ki, milli mətbuatımızın yaradıcısı Həsən bəy Zərdabidən başlayaraq günümüzə qədər böyük qələm ustaları milli təfəkkürün inkişafı üçün müsəssiz xidmətlər göstərərək xalqımızın maariflənməsinə və tərəqqisinə böyük töhfələr veriblər. Vurğulanıb ki, Muxtar Respublikamızda mətbuata göstərilən hər tərəfli qayğının tərkib hissəsi kimi Naxçıvan Dövlət Universitetində də milli və müasir jurnalist qənunları formalaşaraq inkişaf edib. Yeni Fikir qəzetinin nəşr olunması, Universitet Televiziyasının, Unutxan Radiosunun və Qeyrət Nəşriyyatının fəaliyyət göstərməsi, media mərkəzinin yaradılması universitetin elmi, sosial və mədəni həyatı üçün mühüm əhəmiyyət kəsb edir. Kafedranın dosenti, filologiya üzrə fəlsəfə doktoru İman Cəfərov milli mətbuat tariximizdə Naxçıvanlı ziyalıların ilk uğurları adlı çıxışında ilk jurnalistlərdən hesab edilən İsa Sultan Şahtaxtılının Əkinci ilə əlaqələrinə toxunub və qəzetdən bir sıra nümunələr səsləndirilib. Universitetin televiziya, mətbuat və ictimaiyyətlə əlaqələr bölməsinin müdiri Səadət Əliyevanın Naxçıvan Dövlət Universiteti media mərkəzinin fəaliyyəti, Qeyrət Nəşriyyatının direktoru Samir Tarverdiyevin Naxçıvan Dövlət Universitetində dövrü mətbu nəşrlər, Naxçıvan Muxtar Respublikası Dövlət Televiziya və Radio Verilişləri Komitəsi Ədəbi Bədii Verilişlər Redaksiyasının baş redaktoru Məmməd Babayevin Naxçıvanda bölgə mətbuatı, tarix və müasirlik adlı çıxışları dinlənilib. Səadət Əliyeva, Nərmin Rəhimova, Akşin Məhərrəmov, ÜTV Xəbər. Bu qədər dəyərli tamaşaçılar, Universitet Televiziyasının Xəbərlər İnformasiya proqramı başa çatdı. Xəbərləri endi.edu.az saytına daxil olub YouTube kanalımızdan izləyə bilərsiniz. Sağ olun, salamat qalın.